Salam aleyküm, hörmətli izləyicilər. Sizi başdan gömrük məntəqəsindən salamlayıram. Bugün sizə Amerikadan auksiondan hərazdan müştəri üçün əldə etdiyimiz Toyota Prius 2007 modeli barəsində danışmaq istəyirəm. Avtomobil 1.5 mühərriklə təchiz olunub. Avtomobilin probeqi 255.736 mil. Avtomobil, qeyd edim ki, Amerikadan zədəsi sağla gəlib Azərbaycana. Bir tək arxa spoilerin rəngi ehtiyacı var, göründüyü kimi. İndi isə avtomobilin Amerikadan alınma və yol xərcləri barəsində məlumat vermək istəyirəm. Qeyd edim ki, avtomobil hər rastdan 1500 dollara əldə olunub. 398 dollar vergi. Amerikadan Poti-yə qədər olan yol pulu 1380 dollar. Poti-dən Bakıya avtovazla çatdırma pulu isə 265 dollardır. 200 dollar isə şirkətimizin komissiya haqqıdır. Avtomobilin gömrük rəsmiləşdirilməsi isə 4200 manat edir. Ümumi məbləğ barəsində sizi məlumatlandırmaq istəyirəm. Avtomobil ümumilikdə 10.663 manata başa gəlir. Siz də bu cür avtomobili əldə etmək istəyirsinizsə, buyurub müraciət edə bilərsiniz. Yaz qoy, bir dənə bu dönədə də yolu bağlamışdı. Bir dənə nömrə qoy, çağırsın. Yaxşı. Kimin 7-ci ildir, heç bir problemi yoxdur. Avtomobilin VIN kodu ilə sizi tanış eləmək istəyirəm. Hərraz fotoları, aksiyon fotoları. Budur. Siz də Amerikadan auksiona hər hansı bir avtomobil əldə etmək istəyirsinizsə, buyurub ofisimizə yaxınlaşa bilərsiniz. Ofisimiz Qara-Qarayev metrosu yaxınlığında yerləşir. Məlumat bölməsində əlaqə nömrəsini qeyd edəcəm. Dəyərli vaxtınızı ayırıb izlədiyiniz üçün hər birinizə təşəkkürümü bildirirəm. Uğurlar.